çığırırım çığırla mi ne ola. Can candan ayrı diye ulla. Bizler hesap olmayacak. Həkimlərdən dərdinə dəva tapa bilməyən, 5 gün əvvəl dünyasını dəyişən 36 yaşlı rahibə Nuruşovadır. Anidən vəziyyəti pisləşən qadını ailə üzvləri təcili yardım çağıraraq xəstəxanaya yola salıblar. Amma vəfat edən qadın videoda bildirir ki, həkimlər təcili yardım maşınına mindirəndən sonra ona qarşı laqeyd münasibət göstəriblər. Dedim uzan. Bir 10 dakika oldum ki. Rəmini bağlamışdı. Yo, yo, yo. Uzanında da rəmini bağlamadı. Öz özündə döyürü baxı. Nə bilim çəkmişdi, içmişdi. Telefon əlindiydi. Nə bilim, öz aləmindiydi ancaq. Problem bununla da yekunlaşmır. Qadın təcili yardım avtomobilində olan zaman qəza baş verir. Elə o qəzada qadının ölümünə səbəb olur. Qəza isə Satır rayonunun Əhmədbəyli kəndi ərazisində baş verib. Elə yaxınlarını da narahat edən məqam budur ki, onlar öz xəstələrini rayonun Potubəyli kəndi ərazisində təcili yardım briqadasına təhvil verdikləri halda hadisə necə olub ki, Əhmədbəyli kəndi ərazisində baş verib. Xəstəxananınla bu verilən yerinə 2 kilometr arası var. Demək, deyib yox, mən dala qayıda bilmərəm, aparım mən kətdən hərlənib gəlməliyəm. Kilometrajı uzaqlaşdırmalıyam ki, mən maaş alıram da, mənim maaşım mükafatım olmalıdır. Bu hadisə olan yerdir, bax burada rəhmətə getdi. Mən deyim ki, qardaş, mən ölünün yiyəsiyəm də, dayısıyam, gəl ginən. Görək, bu hadisə nətər baş verib də, bu nə olan şeydir? Dedi, get hara deyirsən, deyir. Qəzadan bir gün sonra vəfat edən 36 yaşlı rahibə Nuruşovanın qaynatası, gəlinin ölümündə nəvəsi 13 yaşlı Aysunun və digər gəlini Əfsanə Nuruşovanın xəsarət almasına günahkar kimi təcili yardım həkimi Cavid Ələkbərovu görür. Zərər çəkmişlər iddia edir ki, təcili yardım maşını yaxın məsafəni qoyub, əlavə 25 kilometr məsafə qət edib. Bir saat gözlədim, gəlib çıxmadı. Gəlib çıxmayanda bəs soruşdum ki, bu xəstə necə oldu? Və bu skoru hanı? Xəstə gətirir axı, xəstə mindirmişəm amma. Dedi ki, bu skoru gəlməyib hələ. Bir saat bundan qabağa mindirmişəm, bu xəstəni. Və nəyə gəlib çıxmadı? Dedi ki, bəs qəzaya düşüb skoru. Avariya olub. Gəldi, skoru bir dəfə gəldi, gördüm ki, içərisindəki həkimlər gəldi. Yaralılar, onlar da yaralanıb. İkinci dəfə gələndə gördüm gəlinim, iki gəlinim, bir nəvəm. Bunları gətirdilər, bunlar vəziyyəti ağırdı. Şirvan xəstəxanasında isə qadının vəziyyətinin ağır olduğu üçün göndəriblər paytaxta. Bakıda isə bildirilib ki, qadının ölümünə qısa bir vaxt qalıb. Çünki bel fəqərəsi və boyun sümüyü sınıb. Elə həkimlərin dediyi kimi, 2-3 saatlıq bir vaxtdan sonra qadın dünyasını dəyişib. Qəza baş verən zaman təcili yardım maşınında anasının yanında olan 13 yaşlı Aysun Nuruşova hadisəni belə xatırlayır. Yaxın məsafəni qoyub uzağına apardı. Bizi oraya apardı, aparan yerdə yolda qəza oldu. Qəza olandan sonra bir aləm biraz qarışdı elədi, mamamı çıxartdılar. Ailə üzvləri indi haqlı olaraq bu suala cavab axtarır. Niyə təcili yardım maşını gəldiyi yol ilə deyil, yaxın məsafəni qoyub daha uzaq yoldan hərəkət eləyib? Məsələ ilə bağlı Saatlı rayon xəstəxanasına müraciət etsək də, oradan bildirildi ki, hadisə ilə əlaqədar təbibdən açıqlama alınsın. Təbibdən isə bildirildi ki, iyulun 9-da epileptik tutma səbəbi ilə təcili yardım stansiyasına çağırış daxil olub. Təhvil alarkən xəstə müayinə olunub və təcili tibbi yardım şöbəsinə təxliyə olunmasına qərar verilib. Xəstə yaxınları briqadanı yönləndirdiyi qurum törtüklü yol xəstənin mövcud vəziyyətinə görə əlverişli olmadığı üçün təxliyə zamanı asfalt törtüklü digər marşrut yolu seçilib. Təəssüf ki, təxliyə zamanı yol nəqliyyat qəza hadisəsi baş verib. Qəza nəticəsində xəstənin baş boyun nahiyyəsi zədələnib və Respublika Neyrocərrahiyyə xəstəxanasına göndərilib. Xəstə 9 iyul 2045-də xəstəxanaya müştərək travmalardan qəbul olunub, bütün zəruri müayinələrdən keçirilib. Başda sadə səthi travma, boyunun 5 fəqərəsinin yer dəyişmiş kompresyon sınığı və çoxsaylı döş qəfəsinin sümüklərinin sınığı diaqnozu qoyulub, stasiyonara müalicəyə cəlb olunub. Buna baxmayaraq, xəstə yaxınları yazılı iltizamnamə əsasında onu tibb müəssisəsindən aparıblar. Xəstə evdə vəfat edib. Hadisədə günahkarın müəyyən olunması üçün hazırda hüquq-mühafizə orqanları tərəfindən araşdırma aparılır. Elmədin İsmayılov, Yusif Kərimli, Xəzər Xəbər.